Əlbəttə ki, koronavirusun ümumiyyətlə qarşısının alınmasında ən məqbul sayılan yollardan biri də peyvəndləmə, yəni vaksinasiyanın olunması oldu. Bu ölkəmizdə əlbəttə ki, vaksinasiyaya qoşulan ölkələr sırasında ilk onluqdadır, ilk yerlərdədir və müxtəlif bölgələrimizdə artıq vaksinasiya prosesi aparılır. Paytaxtla yanaşı bölgələrdə də COVID-19-a qarşı peyvəndləmə işlərinə start verilib və vaksinlər Lənkərana da gətirilib. Vaksinasiya ilk olaraq tibb işçilərindən başlayıb. Rayonda peyvəndlərin aparılması prosesi və mövcud vəziyyətlə bağlı süjetimiz var. Gətirək ekranlara. Bütün dünyanı bürüyən COVID-19 virusundan xilas olmağın yeganə yolu kütləvi vaksinasiyanın aparılmasıdır. Artıq ölkəmizdə bir neçə gündür peyvəndləmə işlərinə başlanılıb. Respublikamızın hər yerində olduğu kimi Lənkəranda da ilk olaraq tibb işçiləri koronavirus əleyhinə peyvənd olunur. Bugün peyvənd olmuşam. Özümü çox normal hiss edirəm. Özüm tibb işçisiyəm. Heç bir narahatçılığım yoxdur. Şəxsən mən özüm 40 dəqiqə bundan əvvəl peyvənd olundum. Hətta bəlkə yaxşı hiss edirəm, çünki mənəvi olaraq da əminəm ki, artıq rahat gəzə biləcəm və ona görə də hamıya tövsiyə edirəm. Xəstəxanada peyvəndlərin aparılması üçün 3 qeydiyyat, 5 peyvənd, 2 həkim müayinə otağı yaradılıb. Əvvəlcə həkim müayinəsindən keçən tibb işçiləri əks göstəriş olmadığı halda peyvənd olunur. Rayon üzrə mövcud 2000-ə yaxın səhiyyə işçisindən artıq 1000-dən çoxuna vaksin vurulub. Vaksinlərin vurulması üçün soyuq zəncir sisteminə əməl olunur. Hər bir peyvənd otağında vaksinlərin saxlanması üçün soyuducular var. Soyuducudan götürülən vaksin dərhal tibb işçilərinə vurulur. Mütəxəssislər deyir ki, vaksin vurulan yerdə qızartı və səpkilər ola bilər. İmumi halsızlıq, hərarətin artması da mümkündür. Bundan qorxub narahat olmaq lazım deyil. Müəyyən müddətdən sonra bu simptomlar aradan qalxacaq. Qeyd etdiyimiz kimi, ilk mərhələdə risk qrupuna aid insanlara vaksin vurulur. Daha sonra ümumilikdə əhali digər yaş qruplarına görə peyvənd olunacaq. Bəs görürsən, əhali peyvənd vurduracaq mı? Faydası varsa biz də vurdurarıq. Yəni, el necə biz də belə? Bəli, vurduracaq. Yaşamaq istəyən vurmalıdır bunu. Hökumət bizi düşünür ki, pulsuz, parasız xalqa iğnəni vurdurur. İnşallah Allahın köməyini tezliklə iğnəni vurdurarıq, hər şeyi qutarar. Apardığımız sorğudan da göründüyü kimi insanların çoxu peyvəndi vurdurmağa razıdır. Qeyd edək ki, vaksinasiyanın ikinci mərhələsi yüksək risk qrupu, tənəffüs sistemi, şəkərli diabet, hemodializ kimi xroniki xəstəlikləri olan şəxslər, 50 yaş və daha yuxarı və ən azı bir xroniki xəstəliyi olan şəxslər və əhali ilə birbaşa təmaslı olan şəxslər arasında könüllü olaraq aparılacaq. Dövlətimizə də minnətdarlığımızı bildirməliyik ki, rəhbərlik tərəfindən bu peyvənd Azərbaycana gətirilib. İnsanlar uzun müddət psixoz vəziyyətində idilər. Hökm deyildi o xəstəliyə tutulsun. Onun qorxusundan çoxu ürək damar çatmamazlığı, hipertoniya xəstəliyi, şəkərli xəstələr, yəni demək olar ki, dünyasını dəyişmiş oldular. Amma bu peyvəndin vurulması ilə biz bu riski aradan qaldırmış oluruq. Ona görə də mən bütün insanlara məsləhət bilərdim ki, yəni bu bizim üçün yaradılmış bu şəraitdən istifadə edək. Bir çox ölkələrdə olduğu kimi Azərbaycanda da vaksinasiya könüllü və dövlət hesabına aparılır. Pərvanə Əliyeva, Eldəniz Qurbanov, Ölkə Xəbər, Lənkəran.